Xoş gördük. Necəsiz? Yaxşı. Nə var, nə yox? Sağ olun. Biz... Həməşə siz gələsiniz. Şadlıqda olasınız. Zabiri biz göndərmək istəyirik Türkiyə. 3 gün istirahət eləməyə. Narazı deyilsiniz? Yox, niyə narazı olurum? Zabir, sən dərhal sənə lazım olan... Ama üç gün məsələtə qalacaq. Gəlinləri. Zabir necə oğuldu? Yaxşı oğuldu. Ananın ən istəkli oğuldu. Ən istəkli. Ən çox bunu istəyir. 7 oğlun içində ən istəklisi budur. O birisilər heç birini... İstəyirəm, hamısını istəyirəm. Heç ana babaları tulluya. Siz bir başqa oğul, hə? Bu anaya çox yaxın uşaqdır. Həmişə deyir, anam, anam, anam. O birilər elə dörd soyuqdur, amma bu yaxındır. Ulan, muska. 3 gündən sonra görüşərik. Allah amanatında gedin, Allah köməyinizə dursun. Hamınızın odur sizinlə bilir.